Azərbaycanın ərazi bütövlüyünü bərpa edən, qalib xalq edən ordumuz 2024-cü ilin hazırlıq planına uyğun olaraq Azərbaycan ordusunun qoşun növləri birlik, birləşmə və hərbi hissələrində yeni tədris dövrünə hazırlıq prosesini davam etdirir. Yeni tədris dövrünə hazırlıq prosesi ilə əlaqədar hərbi hissələrdə sıra baxışları keçirilir, maddi tədris bazaları, təlim şəhərcikləri, döyüş texnikası və silahlar eləcə də şəxsi heyətin təchizatı yoxlanılır. Bundan başqa rəhbər edici və digər normativ sənədlərin tələblərinin icrası, tədris vəsaitlərinin mövcudluğu və tətbiqi yoxlanılır.